Novruz bayramı ənənəvi olaraq ölkəmizin bütün güşələrində olduğu kimi paytaxtımızda da geniş şəkildə qeyd edilir. Bununla əlaqədar paytaxtın bütün rayonlarında bayram şənlikləri və konsert proqramları təşkil edilib. Ənənəvi bayram tədbirləri paytaxtın Nərimanov, Sabunçu və Suraxanı rayonlarında Heydər Əliyev Fondunun vitse prezidenti, İdeya İctimai Birliyinin təşkilatçısı və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə Bizim Həyat layihəsi çərçivəsində yaradılan məhəllələrdə qeyd edilib. Məhəllə sakinləri bayramı yüksək sevinclə qeyd ediliblər. Bayramda Novruz atributları, milli mətbəximizin və geyimlərimizin nümunələri nümayiş etdirilib. Novruzun əsas personajları olan Kosa Keçəl və Bahar Qızı Tonqalın ətrafında sakinlərlə birgə rəqs edib. Son illərdə paytaxtda 400-ə yaxın abadlaşdırılmış həyətlər yaradılaraq sakinlərin istifadəsinə verilib. Novruz ərəfəsində abad məhəllələr bayram sayağı bəzədilib, səməni Novruz şiniyatları olan süfrələr açılıb, bayram abuhavası yaradılıb. Bugün bu şənliyə şagirdlərimlə də gəlmişəm. Çox gözəldir. Təşəkkür edirəm. Azərbaycan xalqının bayramını təbrik edirəm. Bütün Azərbaycan xalqına Novruz bayramı münasibəti ilə təbrik edirəm. Süfrəniz həmişə bol ruzlu olsun.